Sirkeliyim. Bir akşam taksiden saldız bizi payıza Vakıf Bey. İnsanların sevgisi size her şeyi verir. Bir bu sevgi sizi o günden, sizi yola salan günden, sel gibi akıdan gözyaşları saklamadı, saklayabilmedi. Evesine şiirleriniz kaldı, yok ki varlığınız kaldı. Evesine Vagif Semedoğlu kaldı, dönmez, beli bükülmez, vatan diyen, çok şeylerde riske giden bir kahraman kaldı. Bir akşam taksiden düşüp payıza. Üşüyürüm, sessiz üşüyürüm. Garipsilemişim, sessiz garipsilemişim. Yazıklamışım, sessiz yazıklamışım. Ve döne döne de geçtiğim hayattan aldığım zerbeler yadıma düşür. Seçebilmirəm hansı məni daha yandırır. Onu bilirəm ki, sağalmaz yaradı. Sizə olan o sevgi mənim son günümə ışıq verəcək, son günlərimi isidəcək və inanıram ki, mən bu dünyadan köçəndə sizin sözlerinize olan mahnılar seslenecek. Onda ise biz yukarıda birbirimize el uzadıp, kucaklaşıp, hoş gelmişsin diyeceğiz. Artık değişmeyen dünyaya hoş gelmişsin diyeceğiz. Ağrıdır yokluğumuz. Ancak hoşbakt insansız, çünkü Yaradan'ı göreceksiniz, görmüşsünüz. Ne kadar olursa olsun o sizi istiyor. O sizi sevir ve yanına apar. Çünkü biz insanlar sizi koruyabilmedik. O dedim, siz koruyabilmediniz, ben koruyacağım onu. O sizi bize göre koruyacağım. Öpürem sizi. Öpürem ruhunuzu. Berk berk ellerinizi sıkıp kucaklayıp. Gene de belki de yukarıdan artık derim. Vagif, hoş gelmişsiniz ebedi dünyaya. Ruhunuz şad olsun. Hanıma yanan gerek sesin düşende ya da öten günleri koru, yaxşı bak, verme bada. Ayrılık bir denizmiş, sen uzak yaşaladın. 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 Nedense tez-tez Vagif müəllimə burada rast gələrdim və sonuncu görüşümüz de elə burada olmuşdu. Bax, burada. O Targovdan bura dönürdüm, mən isə üz-üzə gəlirdim. Görüşdük, hal-əhval bildik. Soruşdum Vagif müəllim, necəsiz? Mən ondan necəsiz soruşanda həmişə mənə caz termini ilə cavab verərdi. Bebop kimi. Yenə də elə dedi. Baxmayaraq ki,
ağır xəstə idi, son dövrləri idi. Əlində əsa var idi, başında isə araqçın. Mənə dedi, görürsən, sənə oxşamağa çalışıram. Mən ona söylədim, nə danışsın Vaqif müəllim, biz sizə bənzəməliyik. Gülümsündük və ayrıldıq. Demə, bu əbədi bir ayrılıq olacaqmış. O zaman bilmirdim bunu. İndi gedirəm bu yolla, bəzən yavaş yavaş, bəzən tələsik, bəzən özüm kimi, bəzən aktyor kimi, bilmirəm yol hansı səhnədədir. Sabaha yol alıb arzu qatarı, ətrafda azalır dostların sayı. Arzular tükənmir, arzular yaşa baxmır. Amma ömür, tali, yazı öz işini görür. Mən heç vaxt aklıma gətirməmişəm. Hətta Vaqif müəllimin xəstə vaxtlarında da. Və hamımız bilirdik ki, o özü də ölümlə danışır. Hamını yasına dəvət edir. Vidalaşır. Amma yenə də mən qəbul edə bilmirdim ki, Vaqif olmayacaq. Vaqif müəllim mənim həyatımda çox böyük rol oynayan bir simadır. Bəlkə mənim doğmalarım, mənim sevdiklərim bu rolu oynaya bilməzlər mənim həyatımda. Bu yaxşılığı edə bilməzlər mənim həyatımda. Mən həmişə demişəm, deyəcəyəm ki, mənim geniş tamaşaçı kütləsinə tanıdan Anar olub. Anar müəllim. Məni sevdirən Vaqif olub. Vaqif Səməd oğlu olub. İstedadlı olsun, olsun. Qiymət verən yoxdur ki. Allahın bir mədəniyyət istadında vermədilər mənə. Mən əvvəllər xorda oxuyardım. O bir mahnı var idi. Gül, bahça. Hə, xalq mahnısı. Gül, bahça. Gül, gül, bahça. Açıb çiçək gül bahça. Əlbəttə, mən bir rolun damğasında yaşayan aktyor deyiləm. Lakin Vaqifin yazdığı söylü mənim yaradıcılıq bioqrafiyamda özünə məxsus bir yer tutubsa, bu Vaqifin əməyidir. Vaqif həyatda hər sahədə öz sözünü dedi. Azərbaycanın gələcəyi naminə, Azərbaycan dövlətçiliyinin yaşaması naminə, ömrünün sonuna qədər bütün sahələrdə o öz sözünü dedi. Hətta Vaqif Müşahibə xanımı sevməyi də macal tapdı. Vaqif millət vəkili oldu. Vaqif xalqın şairi oldu. Vaqif dostların sevimlisi oldu. Vaqif qeyri-adi bir insan idi. Qeyri-adi bir insan idi. Və 75 illik yubileyində o deyəndə ki, mən musiqi müəllimi işləyirdim. Vay o tələbələrin halına ki, mən onların müəllimi idim. Bu təfazirkarlıq idi. Mən belə fikirləşirəm. Çünki ola bilməzdi ki, Vaqif müəllim hansısa sahənin yaratması olsun. İnanmıram. İnanmıram. Düşüb ünvanını tapmayan Vaqifim. Xoşbəxtliyin qafiyəsini tapa bilməyən Vaqifim. Mən moşum o hayqırmasını mənə sən hayqırtdın amma Vaqifim oyun mən heç vaxt hayqıra bilməyəcəm.
O benim içimdədir, o benim kalbimdədir, o benim ürəyimdədir. Son danışığımızda, telefon danışığımızda, ölümündən bir neçə gün əvvəl. Sən mənə dedin ki, özünü qoru, əgər sənə bir şey olsa, mən səni tutduracağım. Mən sənə nə deyim? Göyə bir bax, yerə bir bax, həyat gözləyir ay Allah. Bir gün sevinç bizim olar, olar bizim bir sabah. Göyə bir bax, yerə bir bax, həyat gözləyir ay Allah. Bir gün sevinç bizim olar, olar bizim bir sabah. Göyə bir bax, yerə bir bax, həyat gözləyir ay Allah. Bir gün sevinç bizim olar, olar Sirdaş. Aparır, məni vaxt aparır. Mahnılarından birinin sözləri belə idi. Vaqif Səmədoğlunun Qaya qrupunun ifasında bəlkə mahnısı. Vaxt məni aparır, həmin o dövrə. O dövrə ki, Azərbaycan televiziyasında caz haqqında verilişlərdə Vaqif müəllim bizi öyrədirdi. Caz nədir? Niyə görə cazı dinləmək lazımdır və cazın böyük ustadları haqqında məlumatlar verirdi. Musiqilərini səsləndirirdi. O zaman gənc yeni yetmə zamanlarında, vaxtlarında biz o verilişləri tam dərindən alamazdıq. Bilməzdik ki, bu verilişlər nəyə lazımdır. Bu, bizə çox sonralar gələcək. Vaqif müəllim vaxtı qabaqlayan insanlardan idi. Və bir də o vaxtı xatırlayıram. 1987-ci ili. Tbilisi də Vaqif Mustafazadənin xatirəsinə caz festival təşkil olunmuşdu. Bu Vaqif, o Vaqifin xatirəsini yad etmək üçün Azərbaycan nümayəndə heyətinin başçısı kimi Tbilisiyə yollanmışdı. Və əzizəni də aparmışdı. Həmin o caz festivala. Əzizə o zamanlar Rafiq Babayevin qrupu ilə çıxış edirdi. Və onun söhbətləri, televiziya üçün olan müsahibələrini heç zaman unutmayacağım. Vaqif haqqında necə gözəl danışırdı, necə dolğun danışırdı. Ümumiyyətlə, Vaqifə münasibəti tamamilə başqa idi Vaqif müəllimin. Mən ümid edirəm ki, onlar yenə görüşəcəklər haqq dünyasında və bir-birlərinə deyəcək sözləri çox olacaq. Bəlkə, bəlkə, bəlkə də, bəlkə, bəlkə də. Sirdaş. Mirzə Fətəli küçəsi 152 ünvanda